BBC, Mehriban Eriyevan'ın BBC kızının eri ve BBC o necə yakın qohumu sayılan Mahir Muradov, deməli Konstitusiya Məhkəməsinin hakimi öldü. Bu niyə öldü bilirsiniz mi? Bu ona görə öldü ki, əzizim vətənlərim, dəyərli soydaşlarım, Mehriban Əliyevanın bu adam dayısı sayılırdı. Yəni Mehriban Əliyevanın bu adam dayısı sayılır, dayısı. Mehriban Əliyevanın dayısı Mahir Muradov Milli Məclisin sədri Sahibə Qafarova ilə cinsi əlaqədə olarkən Milli Məclisin sədri Sahibə Qafarova ilə cinsi əlaqədə olarkən ürək tutması zamanı keçinib, çox güman ki, cinsi orqanını gücləndirən dərman atıbdı və ürək tutmasından keçinibdi. Mən bundan da 2-3 dəfə hələ aylar öncədən bununla Sahibə Qafarovanın sevgili olduğunu demişdim sizə.